Son illər kiber hücumlar aktual problemlərdən biri olaraq qalmaqdadır. İstər sosial şəbəkələr üzərindən, istərsə də iş fəaliyyətimizdə kiber hücumlara son zamanlar daha tez-tez rast gəlirik. Bu kimi hallara qarşı aparılan maarifləndirici tədbirlərə baxmayaraq, hələ də bu tora düşən insanlar az deyil. IT üzrə mütəxəssis Fərhad Əliyev Xəzər Xəbərə bildirib ki, bu dələduzluqların çoxu xaricdən idarə olunur. Digər bir dələduzluq faktına toxunan ekspert qeyd edib ki, bəzən vətəndaşlar arasında qorxu və həyəcanı yaradaraq kiber dələduzlar öz çirkin əməllərini həyata keçirir. Ekspert bu cür kiber dələduzlarla mübarizə aparmaq üçün vətəndaşlara ayıq sayıq olmağa çağırıb. Şübhəli mesajlar gəldikdə qəbul etməyib bloklamaq lazımdır. Həmçinin heç bir halda sosial şəbəkələr və ya vətəndaşa gələn gizli zənglər üzərindən fərdi məlumatları paylaşmaq olmaz. O cümlədən təhlükəsizlik kodlarının paylaşılması yol verilməzdir.